Avtomobil TV'nin kaynar xəttinə paytaxtı Nəsimi rayonu 3-cü mikrorayon dairəsi adlanan ərazidə vətəndaşla yol polisi arasında yaşanan gərginliyin görüntüləri daxil olub. Yaşanmış olay sosial şəbəkələrdə geniş müzakirə olunub və yol polisi əməkdaşlarının hərəkəti vətəndaşlar tərəfindən bir mənalı qarşılanmayıb. Ötən gün baş vermiş hadisənin görüntülərini sizlərə təqdim edirik. Akşam yüzüme TikTok'ta bakacağım. Ne yapıyorsun?